Azərbaycanlı fermerlər heyvandarlıq sahəsində də subsidiyalar elektron kənd təsərrüfat informasiya sisteminin subsidiya informasiya sistemi vasitəsilə alacaqlar. Kənd təsərrüfatı Nazirliyindən verilən məlumata görə yerli heyvanların süni mayalandırılması nəticəsində doğulan hər bir sağlam buzova görə fermerlər subsidiya almaq üçün müvafiq məlumatları sistemə daxil etməli və subsidiya üzrə müraciət etməlidirlər. Prosesin icra mərhələsinə gəlincə fermer heyvanı süni mayalandırmaq məqsədi ilə süni mayalandırma mütəxəssisi ilə əlaqə saxlayır. Heyvanı barədə məlumat verir, şərtlərdə şifahi razılaşma olduqda ünvanını bildirərək mayalanma üçün gəliş vaxtını dəqiqləşdirir. Süni mayalandırma aparıldıqdan və buzov dünyaya gəldikdən sonra Aqrar Xidmətlər Agentliyinin baytar mütəxəssisləri onun sağlamlığını sistemdə təsdiqləyir. Prosesin yekununa subsidiya məbləği fermerin hesabına köçürülür. Xatırladaq ki, heyvan subsidiyası yerli heyvanların süni mayalanma nəticəsində doğulan hər bir sağlam buzova görə 100 manat müəyyənləşdirilib.